Mən adam tanıyan adamım, brilliant qızıl tanımır. Mənə onun şəklinə baxmaq lazımdır. Onun elədiyi hərəkət hər şeyi deyil. Brilliant qızıl tanımırsınız? Yox. Siz? Mən. Ay, yaxşı Cavanşin. Cavanşin canı ki, Quranı andı. Ay, yaxşı qardaş. Quranı andı içirəm, deyirəm, tanımıram. Tanımırsınız brilliant hansı qızıl? Yox, yox. Brilliant tanıyıram. O nə probdadır qızıl? Hansı probdadır? Onu gələr qaldırıb baxırsanız. Neçə karatdır, nə? Siz bilirsiniz, bilmədiyiniz şeylərdən danışmayın, xahiş edirəm. Yox, hayır. Mənim yerimə danışmayın. Mən nə tanıyıramsa düz deyirəm. Doğrudan. Allah ne var ki? Adam olmadı ki. Bəs bir dəfə deyirsiniz, brilliant mənə hədiyə veriblər. Hədiyə ayrı şeydir. Hədiyə, qardaşım, adama hədiyə verən adam prostoy şeydə hədiyə verir. Baxır, o brilliantı imkanlı adam verib, imkansız verib. Getmirsən, sən onun xeyir işində, bütün tədbirlərində canla başla iştirak eləmirsən, pul almamısan. O da gözləyib ki, martın 15-də Cavanşir Məmmədovun ad günü olar. Zəng eləyir ki, qardaş, sənə bir göndərdin hədiyə bir mesaj. Hədiyə göndərirəm, bunu qəbul elə. Bu hər şeyin təhri var. Kim göndərmişdi sən Allah brilliantı? Rəhmətli Ziya. Şəkili Ziya, papaqçı Ziya. Allah rəhmət eləsin. Bəli, bir nənə var Dağlı, oğlu da polisdə işləyir, polkovnikdir, o göndərmişdi, o iki dənə, bir üzüyü Ziya, birini o adama... Nənədiz onları? Evdədir. Sənət adı Əbülfət Əliyevə Portofinanın üstündə Məhəmməd kişi vardı, Ali Sovetin sədri, üç otaq bağışladı. Gəlib məclisində oxuyub, deyib ki, gətiriblər bunu... Tarçalan gətirib, deyəsən, bilməm, Hacı Məmmədov gətirilmişdi, atam danışıb. Deyib ki, ay bala, sən haralsan? Deyib, Şuşalı. Deyib, harada yaşayırsan? Deyib, kirayədə yaşayıram. Yanındakı işçisinə deyib, bunun adresini yazıb, 3-4 gündən sonra mənə deyərsən. 3-4 gündən sonra çağırıbla Əbülfəti Nazirliyə. Deyiblər ki, sənə 3 otaqlı ev bağışlanıb. İndiyə qədər o ev qalıb. Niyazi də həmin blokda yaşayır. Nizami kinoteatrına üzbəyüz. Sənət adamlarına hədiyələr o. Bəyəm Zeynəb xanımı Yerevanda xarici bağışlamadılar. Mənə Volqa bağışlamadılar. Nə olsun ki? Nə qiyməti var? 6000 qiyməti var. Yeganə həm də xalq artistidir ki, Ermənistan da xalq artistidir. Elə dünyanın xalq artistidir Zeynəb xanlarov. Dünyanın xalq artisti deyək. Bax, indi bu, yəni, çox mənə nə maraqlıdır. İndi bilmirəm, Tağım əlim, məsələn, ona da oradan ödənişlər yazılır da, xalq artisti alanda pul alırsa. Dayandırılıb görəsən, çox maraqlıdır. Bət, hüquq verədir. Qardaş, bir dəqiqə, burada ermənilərin hüququunu müdafiə eləm bizim özümüzün vəkillərimiz olur. Əmlak məsələlərdə məhkəmədə ermənilər udub. Siz nə danışsınız? Biz onun şahidi olmuruz. Amir. Demokratiya budur da, yəni, nə olsun? SSR-in xalq artisti Fəxri Ağa alanlar Moskvaya birinci təqdimat gedib, oradan gəlib verilir. Onlara Azərbaycan verib, 15 müttəfiq Respublikanın xalq artisti olandan sonra onlara verilib SSR-in xalq artisti. Yəni, bu faktı dəqiq bilək. Necə ki, bir gün Azərbaycanda Özbəkistanın xalq artisti Zeynəb Xanlarovadan sonra Respublikanın xalq artisti Gülyanaq Məmmədova onu aldı. Fəxri adı olanlara təyyarədən göy palasadır, imtiyazlar var. Olan mağazinləri, sabahlar müharibə başlasa olan mağazinləri ayrı olur. Yəni, bunlar müəyyən şeylər var. Cavanşir müəllim, bir sual verim, sonra davam edəyək. Bax, bir çox MDB ölkələrində, bir çox Avropada hətta... İndi Türkiyədə bu məsələni elədi, yığışdırdı. Adları, fəxri adları yığışdırırlar. Necə baxırsınız buna? Yox, bax, Türkiyədə yığışdırmayıblar. Nədir fəxri ad? Dövlət sənətçisi qalıb onu. Ay, sağ ol. Bir dənə ad olmalıdır. Əməkdar artist, xalq artist. Bu lazım deyil. Azərbaycan Respublikasının dövlət sənətçisi Cavanşir Məmmədov. Aydındır. Və salam. Bu belə olur.